Türkiyənin yerli istehsalı olan və son texnoloji imkanları müasir döyüş qabiliyyəti ilə hərbi sənayedə yeni bir dövrün başlanğıcını qoyan Altay tankının performansı nümayiş etdirilib. Nümayiş zamanı Altay tankı müxtəlif maneələri asanlıqla keçərək yüksək manevr qabiliyyəti və çevik hərəkət imkanlarını nümayiş etdirib. Eyni zamanda tankın atəş gücü və dəqiqliyi də sınaqdan uğurla keçib. Qeyd edək ki, Türkiyənin tank istehsalı sahəsindəki ilk milli layihəsi olan Altay, quru qoşunlarının ehtiyaclarını qarşılamaq və ölkənin tank qüvvələrini gücləndirmək məqsədi ilə yaradılıb.